Trendler ve Brandler. Fitness'te diğer sahelerde olduğu gibi zamanla değişen trendler var. 80'li yıllarda bu aerobika ve video meşkleriydi. Aerobika diyende göz önüne ilk növbədə parlak lasinler, üzgüçlüyü paltarları, leggings ve başbantları, dinamik hareketler canlanır. Aerobika 1960'cı illerde fizyoterapeut Kenneth Cooper hərbiçilər üçün Eyn adlı kitab nəşr etdikdən sonra popülyarlıq kazanmağa başladı. O zaman bu fitness növü əskərlərin fiziki hazırlığını dəstəkləmək məqsədi daşıyırdı. Bir müddət sonra isə Cooper hər kəs üçün aerobika mərkəzi yaratdı. Lakin o, get-gedə trendə çevrilərək 1980-ci illərdə populyarlığının zirvəsinə çatdı. Hollywood ulduzu Jane Fonda məşqlərini videoya çəkərək aerobikanı hər kəs üçün əlçatan etdi. O, belə məşqləri milli hobbiyə çevirə bildi. Video çarxda sadə və dinamik məşqlər yer alırdı. Jane-ə hətta Lady Aerobics, yəni aerobika xanım ləqəbi də verilmişdi. Videoya yalnız aerobika deyil, adi məşqlər də çəkilirdi. Demək olar ki, hər bir supermodel öz kursunu buraxmışdı. Cindy Crawford'un şarxları isə xüsusi populyarlıq qazanmışdı. Onun fitness sistemi mütəxəssislərin tənqidlərinə baxmayaraq bugün də aktualdır. Trendlər və brendlər.